Bugün may ayının 5-də Azərbaycanın xalq şairi Fikrət Qoca dünyasını dəyişib və Fikrət Qoca burada 1-ci Fəxri Xiyabanda dəfn edilib. Azərbaycan ədəbiyyatına, yalnız ədəbiyyatına yox, Azərbaycan mədəniyyətinə, Azərbaycan mənəviyyatına, Azərbaycan xalqına, çünki xalq kimdir? Xalq hamısı oxucudur və Fikrətin oxucularıdır. Azərbaycan xalqına ağır itkiz verib. Bizim böyük şairimiz Fikrət Qoca bu günləri səhər vaxtı artıq vəfat eləyib. Və bu böyük bir itkidir dediyim kimi. Mən indi bu dəfn mərasiminə baxa-baxa fikir məni, xəyal məni aparırdı 60-cı illərə. O illərə ki, o illərin əvvəllərinə, 60-cı illərin əvvəllərinə ki, Fikrət gənc bir şair kimi, cavan bir şair kimi ədəbiyyata gəldi. Bu, onun ədəbiyyata gəlişi bir belə ildırım sürətli bir gəliş oldu. O, ədəbiyyata gələn gündən tanındı, ədəbiyyata gələn gündən oxucuların ürəyinə yol tapdı. Və burada indi mən demişdim, bir daha təkrar eləmək istəyirəm ki, Fikrət Qoca o 60-cı illərin əvvəllərində o cavan bir oğlan ikən, ədəbiyyata gələndə, poeziyaya gələndə əslində bir ixtiyar müdrikliyi ilə gəlmişdi. Onun elə təxəllüsü də familiyasından götürmüşdü, Qoca idi. Və o təravət, o yenilik ki, həmin cavan Fikrət Qocada var idi, onlar ömrü boyu davam elədi. Ömrü boyu onun şeirlərindən əski olmadı. Və Fikrətin 85 yaşında, 86 yaşında, yəni 3 gün bundan əvvəl, 5 gün bundan əvvəl yazdığı şeirlərdə də o təravəti görmək olur, o yeniliyi, o yeni nəfəsi duymaq olur. Allah rəhmət eləsin Fikrətə. Fikrət Qoca hesab edirəm ki, Azərbaycan poeziyasının fərqli, tanınmış sambalı nümayəndələrindən biri idi. Heç şübhəsiz ki, birinci Azərbaycan poeziyası itirdi. Azərbaycan ictimai fikri itirdi. Çünki Fikrət Qoca həm də bir ictimai xadim kimi ölkəmizdə baş verən proseslərə çox operativ cəsinə reaksiya verirdi. Azərbaycan yazıçılarının əsərlərinə, həm həmkarlarının, həm gənclərin əsərlərinə o qədər həssaslıqla yanaşırdı ki, kiminsə bir uğuru olanda ona sevinirdi. Bu mənada gənclər də, başqa yazıçılar da öz bir dəstəklərini hesab edirəm itirdilər. İş yoldaşları gözəl bir insanı, gözəl bir iş yoldaşını itirdilər. Səfər yoldaşları, mən onunla İtaliyada, Qırğızıstanda, Rusiyada, Türkiyədə çoxlu səfərlərdə olmuşdum. Çox gözəl bir insan idi, gözəl səfər yoldaşı idi. Azərbaycan ədəbiyyatını layiqincə təmsil edib, bizə qürur gətirən bir insan idi. Bax, bu cür keyfiyyətləri olan biz bir ədəbiyyat xadimini, dostu, iş yoldaşını itirmişik. Ruhu şad olsun, elə bilirəm ki, gələcək nəsillərimiz Fikrət Qocanın şeirlərini yenə də oxuyacaqlar, bu şeirləri sevəcəklər və bizim nişbin ovqatımız da bax bununla bağlıdır ki, gələcəkdə də Fikrət Qocanın şeirləri Azərbaycan xalqının dilinin əzbəri olacaq. Qeyd edək ki, Azərbaycan Respublikasının xalq şairi, dövlət mükafatı laureatı, Yazıçılar Birliyinin birinci katibi Fikrət Qoca bugün səhər saatlarında 85 yaşında dünyasını dəyişib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci vice-prezident Mehriban Əliyeva Fikrət Qocanın vəfatı ilə əlaqədar nekroloq imzalayıblar.